Türkiyə Ali Hərbi Şurası bu gün yenidən toplanır. Müzakirəsi gözlənilən ən mühüm mövzulardan biri də başqərargah rəisi vəzifəsinə yeni təyin olacaq şəxsin kimliyidir. Ali Hərbi Şuranın üzvləri hazırki komandirlərin mandatının uzadılması yaxud yenilərinin təyinatı ilə bağlı da qərar verəcəklər. İcrasda ilk dəfə olaraq xarici işlər, daxili işlər, ədliyyə və milli təhsil nazirləri də iştirak edəcəklər. Qeyd edək ki, görüşdə qəbul olunacaq qərarlar prezident Rəcəp Tayip Ərdoğanın təsdiqindən sonra qüvvəyə minəcək.